Azərbaycandan Gürcüstana gedən bir grup Çinli turist xəstəxanaya yerləşdirilib. Bu barədə Gürcüstan Xəstəliklərə Nəzarət Milli Mərkəzinin Elmi Şurasının sədri Pata İmnatsa məlumat verib. Onun sözlərinə görə Çinli turistlər yanvarın 21-də Çindən Bakıya, yanvarın 25-də isə Bakıdan Gürcüstana gəliblər. Gürcüstanın Qazbiqi rayonuna gələn turistlər arasında iki az yaşlı da yüksək hərarət aşkarlandığından onlar Tbilisi infeksion xəstəliklər xəstəxanasına yerləşdiriliblər. Pata İmnatsa əlavə edib ki, həmin şəxslərin koronavirusa yoluxma ehtimalı azdır. Bununla belə qaydalara müvafiq olaraq həmin şəxslər izolyasiya ediliblər. İmnadzənin sözlərinə görə turistlər koronavirus aşkarlanan Wuhan şəhərindən 1300 kilometr aralı yerləşən bölgədən gəliblər və burada virusa rast gəlməyib. Daha sonra isə Gürcüstan Xəstəliklərə Nəzarət Milli Mərkəzinin direktoru Amiran Qamkriletsa bildirib ki, Çinli turistlərdə koronavirus aşkar edilməyib. Onun sözlərinə görə müayinə zamanı hər iki uşaqda A tipli qrip virusu aşkarlanıb. Yeri gəlmişkən Azərbaycandan Gürcüstana gedən daha bir Çin vətəndaşı da kəskin respirator əlamətlərlə Tbilisi infeksion xəstəliklər xəstəxanasına yerləşdirilib. Həmin şəxs də müayinə edilir.